Irak savaşımızın 21. günüydü. Tarixi qələbəyə gedən yol heç də asan deyildi. 30 ildən çox işğal altında qalan torpaqlarımızın azadlığı uğrunda hər kəs canla başla mübarizə aparırdı. Hədəfimiz bəlli idi, bizə aid olanı geri almaq və bu mübarizəni yalnız döyüş meydanında aparmaq. Lakin Ermənistan təcavüzkar siyasətindən əl çəkmirdi və yenə də dinc əhalini hədəf alırdı. 2020-ci ilin 17 oktyabr gecəsi Gəncə sakinləri növbəti dəfə dəhşətli partlayış səsini oyandı. Ermənistan silahlı qüvvələri Gəncəni raket atəşinə tutdu. Nəticədə 3 uşaq olmaqla 13 nəfər həyatını itirdi, 48 nəfər isə yaralandı. Gecə yarısı dinc əhaliyə atılan raketlər bir daha düşmənin insanlıqdan uzaq olduğunu göstərdi. Birinci vitse-prezident Mehriban Əliyev Ermənistanın Gəncəyə növbəti raket hücumu ilə bağlı paylaşım edərək bunu Ermənistan hakimiyyətinin faşist addımı və Azərbaycan ordusu qarşısında acizliyinin göstəricisi kimi qiymətləndirdi. Ali Başkomandan İlham Əliyev xalqa müraciəti zamanı bu hərbi cinayətin cavabsız qalmayacağını bildirdi. Ermənistan rəhbərliyi hərbi cinayət törədir. Dinç əhaliyə atəş açmaq, özü də əməliyyat operativ raket kompleksləri vasitəsilə atəş açmaq hərbi cinayətdir. Və onlar bu cinayətə görə məsuliyyət daşımalıdırlar və daşıyacaqlar. Biz isə onların cavabını döyüş meydanında veririk. Şəhidlərimizin, günahsız insanların qisasını döyüş meydanında alırıq və alacaq. Biz heç vaxt mülki əhaliyə qarşı mübarizə, müharibə aparmamışıq, bundan sonra da aparmayacaq. Biz ermənilər deyilik. Bizim öz yolumuz var, bizim öz amalımız var və bu amal ətrafında bütün Azərbaycan xalqı birləşib və bütün Azərbaycan xalqı həmrəylik, vətənpərvərlik göstərir. Ermənistan təcavüzkarlığı cavabsız qalmırdı. Ordumuz döyüş meydanında düşməni layiqli cavabı verirdi. Müharibənin 21-ci günündə Prezident İlham Əliyev xalqa müraciətində bir sıra kəndlərin işğaldan azad edilməsini elan etdi. Bugün Füzuli rayonunun aşağıdakı yaşayış məntəqələri işğalçılardan azad edilib. Qoç Əhmədli kəndi, Çimən kəndi, Cuvarlı kəndi, Pirəhmədli kəndi, Musa bəyli kəndi, İşıqlı kəndi, Dədəli kəndi və Füzuli şəhəri. Füzuli şəhəri işğalçılardan azad edilib, Füzuli bizimdir, Qarabağ Azərbaycandır. Ermənistan ordusunun 21 gündür davam edən xain hücumları Azərbaycan ordusunun iradəsini qıra bilmirdi. Əksinə, hər gün bizi qələbəyə daha da yaxınlaşdırırdı. Tarixi zəfərimizə 23 gün qalırdı.